Günlərin xeyir olsun, vətən. Ordumuz bu günlər öz qüdrətini döyüş meydanında bir daha nümayiş etdirir. Qələbələrinin sayını artırmaqla hər birimizə sonsuz sevinç yaşadır. Ermənilərin işğal etdikləri ərazilərdən qovulur, o torpaqlarda Azərbaycanın üç rəngli bayrağı ucaldılır. Bu tarixi günlərdə hər birimizin qəlbi cəbhədəki qələbələrimizdən doğan fərəh hissi ilə döyünür. Hamımız bir nəfər kimi böyük zəfər tarixinin baş memarı cənab prezident Ali Başkomandan İlham Əliyevin yanındayıq. Bilirik ki, məhz prezidentimizin qətiyyəti və ordumuzun qəhrəmanlığı sayəsində tarixi torpaqlarımız tezliklə işğaldan azad olunacaq. Vətənimiz Azərbaycanın hər yeri kimi Qarabağ diyarı da abadlaşıb inkişaf edəcək. Bu məqsəd uğrunda çalışmaq mövqeyimizdən, yaşımızdan, vəzifəmizdən asılı olmayaraq hər birimizin borcudur. Ali Başkomandandan növbəti qələbə xəbəri gəldi. Azərbaycan ordusu Füzuli rayonunun 3, Cəbrayıl rayonunun 4 kəndini işğaldan azad edib. Prezident İlham Əliyev özünün rəsmi Twitter səhifəsində qeyd edib ki, müzəffər Azərbaycan ordusu Füzuli rayonunun Mollavəli, Yuxarı Rəfədinli, Aşağı Rəfədinli, Cəbrayıl rayonunun Sirik, Şıxlar, Mastalı bəyli, Dərzili kəndlərini işğaldan azad edib. Ordumuz Zəngilan rayonunun 13 kəndi və Ağbənd qəsəbəsini də işğaldan azad edib. Prezident İlham Əliyev rəsmi Twitter səhifəsində bildirib ki, müzəffər Azərbaycan ordusu Zəngilan rayonunun Kollu Qışlaq, Malatkeşin, Kənd Zəngilan, Geynlik, Vəliqulubəyli, Qaradərə, Çöpədərə, Tatar, Tiri, Əmirxanlı, Qarqulu, Bartaz, Dəlləkli kəndlərini və Ağbənd qəsəbəsini işğaldan azad edib. Prezident rəsmi Twitter səhifəsində onu da bildirib ki, Ağbənd qəsəbəsinin azad edilməsi və Azərbaycan-İran İslam Respublikası dövlət sərhədinin tam nəzarətə götürülməsi təmin olundu. Bu münasibətlə Azərbaycan və İran xalqını təbrik edirəm. Eşq olsun müzəffər Azərbaycan ordusuna deyə Prezident Ali Başkomandan İlham Əliyev rəsmi Twitter səhifəsində qeyd edib. Zəngilan rayonunun işğaldan azad edilən Ağbənd qəsəbəsində Azərbaycan bayrağı ucaldılıb. Ağbənd qəsəbəsini və Ağbənd sərhəd zastavasını işğaldan azad edən Azərbaycan hərbiçiləri Ali Başkomandan İlham Əliyev bu barədə report verib. Möhtərəm Prezident, cənab Ali Başkomandan, əmrinizə uyğun olaraq mərz edirəm ki, Zəngilan rayonundan Ağbənd sərhəd zastavası işğaldan azad edilmişdir. Hal-hazırda Azərbaycan bayrağı burada dalğalanmaqdadır. Bununla da Azərbaycan-İran dövlət sərhədinin 132 kilometri işğaldan tam azad edilmişdir. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, Qarabağ Azərbaycan! Cəbhədə çarəsiz vəziyyətdə qalan düşmən çıxış yolunu müharibə zonasından uzaq bölgələri, mülki və strateji obyektləri, dinc əhalini, qadınlar, uşaqları hədəfə almaqda görür. Bununla da faktiki olaraq insanlıq əleyhinə cinayətlər törədir. Oktyabrın 22-ci səhər saatlarında Ermənistan ərazisindən Siyəzən, Qəbələ və Kürdəmir rayonlarından balistik raketlər atılıb. Gəncə hadisələrindən sonra düşmənin yenidən mülki əhalini hədəfə alması cəbhə istiqamətində düşmənin zəif və uğursuz əməliyyatlarının məğlubiyyətinin göstəricisidir. Dinc insanlara qarşı əməliyyat taktiki raket kompleksindən istifadə ilə düşmən bir daha vandallığını bütün dünyaya açıq-aşkar nümayiş etdirdi. Raketin uzunluğu 11,25 metr, diametri 0,88 metr, ağırlığı 5896 kiloqram, uçuş məsafəsi isə 300 kilometrdir. Bu raket güclü dağıdıcı qüvvəyə malikdir və eyni zamanda nüvə başlığı daşımaq imkanına da malikdir. Bu cür silahlardan dinc əhaliyə qarşı istifadə edilməsi beynəlxalq konvensiyalara, o cümlədən də Cenevrə konvensiyasının tələblərinə ziddir. Bu vəhşiliyin, cinayətin birbaşa məsuliyyəti isə Ermənistan hökumətinin üzərinə düşür. Ermənistanın silahlanmasında mövcud olan ən ciddi, ən bahalı və ən təhlükəli raket kompleksidir. Onların atılması üçün qərar ölkənin yalnız və yalnız hərbi və ya siyasi rəhbərliyi tərəfindən verilə bilər. Demək ki, bu silahların istifadəsi üçün qərar ən yüksək səviyyədə, yəni şəxsən Paşinyan tərəfindən verildiyi heç bir şübhə doğurmur. Məhz belə bir komplekslərin istifadəsinə görə məsuliyyət bu raketlərin atılması üçün icazə verən şəxslərin üzərinə düşəcək. Qeyd edək ki, 4-cü Cenevrə konvensiyasına uyğun olaraq silahlı münaqişə zamanı mülki şəxslərin, xüsusilə uşaqların qorunması
konvensiyanın əsas prinsiplərindəndir. Bu qətillər Ermənistanın siyasi və hərbi rəhbərlərinin uşaq qatili olduqlarını, insanlıq əleyhinə cinayət törətdiklərini və heç bir beynəlxalq hüquq norma və prinsiplərə əməl etmədiklərini göstərir. Müsalə Mustafayeva, Nəsim Babayev, ATV Səhər. Beynəlxalq ictimaiyyətin ədalətli nümayəndələri Azərbaycanın ədalətli mübarizəsini müdafiə edir. Amma öz mövqeyini ya pulun, ya da ki Kim Kardashian'ın xidmətinə görə bildirənlər də var dünyada. Təəssüf. Ön cəbhədə igid oğullar erməni terrorçularını, arxa cəbhədə isə biz mətbuat terrorçularını zərərsizləşdiririk hal-hazırda. Mətbuatda isə elə qurumlar və elə insanlar var ki, bizə ön cəbhədən xəbər gətirirlər. Qonağımız Vostok televiziyasının vitse prezidenti Şəhriyar İmambəylidir. Xoş gəldiniz Şəhriyar Məlim. Xoş gəlmisiniz. Səhərləriniz xeyirli olsun. Çox sağ olun. Biz daimi olaraq cəbhədə olan ən son yenilikləri izləyicilərimizin diqqətinə çatdırırıq. Amma siz də cəbhədən yeni gəlmişsiniz. Tərtər, Ağdərə döyüşlərinin canlı şahidisiniz. İstəyirdik, bir də sizdən eşidək. Bilirsiniz, hal-hazırda Tərtər şəhərində və Tərtərin ətrafında ciddi mənada düşmənin mülki şəxsləri raket atəşinə tutmasını görürük. Təbii ki, xarici televiziya jurnalistləri də həmin ərazilərdən çəkiliş edirlər. Eyni zamanda da bu Suqovşan, Talış kəndləri istiqamətindən Ağdərə tərəfə gedən döyüşlərin də canlı şahidləri olurlar. Təbii ki, biraz arxa tərəfdən bu hadisələri görürlər. Birbaşa döyüşün içinə girməyə tam belə icazə verilmir. Amma həyatı təhlükə olduğu üçün, jurnalistlərin belə yaralanma təhlükəsi olduğu üçün nisbətən o ərazilərə buraxılmır. Amma belə deyək ki, insanların o sıx yaşadığı ərazilər, xüsusən də bu Tərtəri məcburi köçkünlər ərazisi var, şəhərcik. Orada daha çox, bir çox jurnalistlər çəkilişlər eləyirlər. Əl Arabiyanın, Əl Cəzirənin və Rusiyanın, Ukraynanın bir çox televiziyaları həmin ərazilərdən ekskluziv canlı bağlantılara çıxırlar və artıq orada da insanlar gözlərinə şahidi olurlar həmin ərazilərə düşmənin imna mülki şəxsləri vurma anını. Hətta yəni bizim çəkiliş etdiyimiz anda belə, yəni yaxınlığımıza 3 dəfə raket atəşi edildi. Yəni bizdən başqa digər türkiyəli jurnalistlərin də çəkiliş etdiyi vaxtda belə bir təhlükələr oldu. Yəni bu da nəyin göstərişidir? Erməni vandalizminin, ermənilərin əslində Azərbaycan mülki şəxslərini hədəf almasıdır. Ermənilər əslində öz üzlərini dünyaya göstərirlər, belə deyək. Bəli. Tamamilə razıyıq sizdən. Hətta bu insanlar yaşadığı məkanlara biz o görüntüləri görürük və danışmasa belə o görüntüləri göstərməyiniz kifayətdir. Mən bir şey diqqətinizə çatdırım. Jurnalistlərin yığıldığı bir yer var idi ki, həmin orada xarici telekanalın əməkdaşları yemək yerlər nahar fasiləsində. Bir gün öncə orada yemək yiyən jurnalistlər həmin əraziyə yollanarkən yolda raketin gözləri qarşısına həmin kafeni vurduğunu gördülər. Yəni, xoşbəxtlikdən 5 dəqiqə, 10 dəqiqə bəlkə də gecikmə oldu ki, o ərazidə jurnalistlər olmadı. 3 nəfər yaralanmışdı. Erməni silahlı qüvvələri mülki obyektləri və yaşayış məntəqələrini atəşə tutmağa, yəni terrorçuluqla məşğul olmağa davam edirlər. Xarici media nümayəndələrindən danışdıq Şəhriyar müəllim. Onlar sizin də təşəbbüsünüzlə və dəvətinizlə həm Azərbaycana gəlirlər, həm də ki, siz Rusiyada fəaliyyətiniz var. Rusiyada da onları siz tez-tez dəvət edirsiniz ofisə, Azərbaycan reallıqlarını onlarla tanış edirsiniz və bu 1-0 daha çox günü-gündən bir qələbəmiz deməkdir. Hansı media qurumları var? Biz saytları görürük. Bunlar sizin təşəbbüsünüzlə dünya saytları, televiziyalarda bu yayımlanan Gəncə hadisələri var, döyüşlərimizdən var, Tərtər hadisələri var. Bu haqda sizdən məlumat eşidək. Bilirsiniz, müharibə başlayanda mən Azərbaycandaydım. Hər bir azərbaycanlı kimi, vətənpərvər insan kimi nə edə biləcəyimiz deyə düşündük və təbii ki, media cəbhəsi də önəm kəsb edir. Bundan bağlı biz xarici telekanalları Azərbaycana dəvət etdik öz təşəbbüsümüzlə. Təbii ki, bu mövzuda Xarici İşlər Naziri və Prezident Administrasiyası xüsusi köməklik göstərdi bizlərə. Əl Arabi televiziyasının və bir neçə telekanalların əməkdaşlarını bura çağırdıq. Yəni, adlarını çəkdiyim televiziyaların platformalarda və izləyici auditoriyası da milyonlarcadır. Belə qısaca onu deyim ki, biz Gəncə hadisələrindən yayım etdiyimiz vaxtı mən Londonla əlaqə saxladım, Əl Arabiyanın mərkəzi ilə. 25 milyon insan canlı yayında o hadisələri izləyirdi. Yəni, 25 milyon insan erməni vandalizminin şahidi olurdu. Və Əl Cəzirəyə bir neçə
neçə tanınmış Azərbaycanlı ingilis dilini bilən ekspertlər çıxartmışıq. Rusiyada bir neçə televiziyalarda yayınlar etmişik, o cümlədən Vostok televiziyasında. Video görüntülər də olacaq onların. Bəli, bəli, olmalıdır. Türkiyənin bir neçə telekanallarına şəxsən özüm çıxıb məlumatlar vermişəm. Ən son elə Zəngilanla bağlı açıqlamalar vermişik, Gəncə hadisələri ilə bağlı. Həmçinin Misir, Bolqarıstan, Braziliya, İngiltərənin bir neçə televiziyalarına, yəni bunlarda dolğun məlumatlar ötürmüşük və hal-hazırda da işimizi davam edirik. Hə, mən bu işdən xüsusi zövq alıram. Niyə? Çünki az da olsa bu müharibədən informasiya sahəsində dünyaya çatdırılmasına, bu ermənilərin bax gördüyünüz bu vəhşiliyini efirə çıxarmasına az da olsa payım varsa mən çox sevinirəm və daxildə bir huzur tapıram. Bəli, bu bizim vətənpərvərlik borcumuzdur əlbəttə. Bəli. Sizcə biz haqq səsimizi bugün dünyaya çatdıra bilirikmi yetərincə? Ümumiyyətlə, biz hansı ölkələrin mediasında güclüyük, hansılarında zəif? Bilirsiniz, haqq səsimizi dünyaya çatdırmaqda vəziyyət belədir ki, hal-hazırda Ermənistanın lobbisi illərdir boş oturmayıblar. Necə ki, 30 il ərzində onlar o istehkamlar qurublar dağların arasında betonlardan, eyni zamanda da arxa cəbhədə də öz xüsusi adamlarını yetişdirib, bəzi media qurumlarına yerləşdiriblər. Həmin media qurumlarında biz zəifik, xüsusən də Rusiyada. Baxın, bizim ətrafımızda böyük dövlətlər var da, yəni dünyanın hegemon dövlətlərindən biri deyil, Rusiyadır və Rusiyada bizim qonşumuzdur. Həmin ölkədə də ermənilərin vaxtı ilə özlərinin yetişdirdiyi, müəyyən bir vəzifə gətirdiyi insanlar var ki, onlardan istifadə edirlər. Onları gətiriblər media cəbhəsinə və onların ağzı ilə istədikləri sözləri deyə bilirlər. Ola bilər ki, bunu maliyyələşdirirlər, ola bilər ki, bunu özləri, öz adamları da vaxtı ilə buna xüsusi hörmət ediblər, o da məcburiyyət qarşısında artıq sözlərini deyir. Həm mediada artıq güclü vəziyyətə gəlmişik, xüsusən də son vaxtlar o Twitter sosial media səhifələrində. Birlik. Bəli, çünki insanlar da artıq başa düşürlər ki, yəni boş-boş söz danışmaqla yox, bunu nəsə göstərmək lazımdır. Və artıq kimsə girir, özü komment yazır ingiliscə və ya rusca və ya başqa dillərdə. Məsəl üçün, biz Misirdə yayım etmək istədik, adamlara bir dənə məlumat dedik, daha sonra özləri bizdən məlumat istədilər. Niyə? Çünki bir dənə onlara şəkil attım mən. Real şəkil. Bəli, real şəkil attım. İkinci bir şəkildə də ermənilərin donuz saxlaması məsələsi vardı məscidlərimizdə. O Misirlilərə bəs elədi, ərəblərə bəs elədi. Artıq informasiyanı özləri istəyirlər. Dünən, məsəl üçün, Qazaxıstanın KTK televiziyası var. O da məşhur televiziyadır. O bizlə əlaqəyə çıxdı ki, bizə də məlumatlar verin oradan. Bizdən də məlumatların ötürməsinə kömək eləyin. Artıq özləri bizə çıxıb bizdən məlumat istəyirlər. Dünya da həqiqəti bilir, reallığı bilir, onu istəyir. Hətta xaricdə yaşayan dostlarımız belə, yəni şəxsən mənə də belə yazan olub ki, sizin torpaqlarınız erməni işğalından azad olur, biz sizi təbrik edirik. Yəni onların da bundan artıq xəbəri olur. Bu sosial şəbəkələrin üstünlüklərini bax biz elə bu dövrdə görürük. Əsas odur ki, ondan düzgün şəkildə istifadə edə bilək. Vurğuladınız ki, ermənilər 30 il ərzində, necə ki, o beton istehkamlar qurublar, media sahəsində də 30 il ərzində çalışıblar ki, müəyyən bir işlər qursunlar və yalançı, bəli, güclərini artırmaq istəyiblər. Amma bir məsələ var. Ön cəbhədə necə ki, əskərlərimiz o beton istehkamları məhv edirlər, biz də bu cəbhədə onu məhv etməliyik. Yetərincə edə bilirikmi? Hal-hazırda edə bilirik. Çünki bizim biraz da buna köməkliyi də elə Ermənistan özü bizə yardımcı olur. Çünki bu fake xəbərlərdən bizi güldürməklə özlərini gülünc bir vəziyyətə salırlar. Çox. Yəni Gəncədə vurulur, Gəncədə olan jurnalistlər, həmin oteldə qalan jurnalistlərin yaxın ərazisinə raket düşür. Onlar da gözlərlə şahid olurlar ki, burada birbaşa hədəf mülki şəxslərdir. Yəni Ermənistan rəhbərliyinə açıqlama eləyir etsin. CNN-dir, BBC-dir və digər böyük platformalar izləyici auditoriyası olan televiziyalarda onlar onsuz da həqiqəti deyəcəklər. Qarşı tərəfin fikrini deyəcəklər, amma sonuncuda öz jurnalistinin dediyi fikirlə təsdiqlənəcək də belə deyək xəbərlər. Yəni, keçən gün fake xəbərlərdən götürüb Sərdar Ortacın şəklini qoyub yazıblar ki, Azərbaycanlı əskərləri öldürdü, bu da onlardan şəkildir. Yəni, edirlər, bari o qədər səhv eləməsin. Bu, yəni, biz siz yalan danışmaq var, yalan danışmaq var. Bu, artıq yalan danışanda belə yalanı formalaşdıra da bilmirlər. Bunlar. Sərdar Ortacı bütün dünya tanıyır, Rus Türk dünyası tanıyır. Rusiyanın özündə belə yaxşı tanıyır. Bəli, Rusiyanın özündə nə qədər konsertlər verir. Bəli. Ruslar belə tanıyır, gülürlər ki, bunlar yalan danışırlar, yalanı belə düzgün danışa bilmirlər. Düzdür. Hə, ermənilərin mediası yalan üzərində. Yalanı düzgün danışa bilmirlər, Həqiqətən, yalanı düzgün danışa bilmirlər. Yəni, çox gülünc vəziyyətə özlərini salırlar. Hə, mediada çox təəssüflər olsun ki, Rusiyada və bir çox ölkələrdə biz onlardan gerdəyik. Nə baxımdan? Onların artıq öncədən yetişdirdikləri insanlar var. Bəs niyə biz
biz bunu önceden etmirdik? Bilirsiniz necədir? Onların təşkilatlanmağı, diasporda və yaxud da deyək ki, insanların özündə biraz daha fərqlidir. Onlar bizim bəzi iş adamlarımız kimi gedib magazin, restoran açmırlar. Gedirlər televiziya, media yayımlar qururlar və orada da gəncləri götürürlər, gəncləri yetişdirir. Ola bilər həmin insan heç erməni əsilli olmasın. Rusiyada hal-hazırda biz bunu görürük. Adam erməni əsilli deyil, heç rus da deyil. Tamam fərqli bir millətdən, amma bütün günü erməniləri tərifləyir. Niyə? Çünki ermənilərdən bəhrələnib, ermənilərdən pul mənimsəyib, hal-hazırda 100 milyonlarla pul alır, məcburdur artıq danışsın. İkinci bir məsələdə, bu, belə deyək də, bu televiziyalar, özəl televiziyalardır bəziləri. O atalar məsəli var, deyir, pulu ver, şəklivi çəkdir. Ermənilərin iş adamları gəlib pulu verirlər, efri alırlar, komandanı qururlar, studiyanı düzəldirlər, deyirlər ki, mənim tərəfimə verilişlər hazırlar. Yəni, production verilişi yaradırlar. Bu da ona dəlalət edir ki, onlar məqsəd yönlü şəkildə bu addımları atırlar, yalan üzərində bir xoşbəxtçilik, bir dövlət, qondarma respublika qurmaq istəyirlər və adı üstündə yalan. Və dünyada bu dəqiqə çox populyar bir termin var, fake news. Fake news deyəndə ermənilər yada düşür, ermənilər də fake news yada düşür. Amma Azərbaycanın sağ olsunlar yanında olan bu müharibə başlayan ilk dönəmlərdən Türkiyədə Anadolu Agentliyindən başlamış bütün Türkiyə mediyası. Mən bir balaca araşdırma elədim, bir ikisinin adını çəkə bilərəm. İtaliyada Notizia Tiscali və Agencia Nova, bunlar milyonlarla izləyicisi olan bir platformadır. Misirdə Egypt Online var, İspanyada La Rosa, İsraildə Netarbə yayım etmişik. Ha, etmişsiniz. Yəni görürsünüz. Bəlkə də bizim vasitəmizlə olan məlum. Mahtarı görüb siz deyimsiniz. Əla, əla. Yəni bu məni sevindirir və ümumiyyətlə sizi də sevindirməlidir, Azərbaycan xalqını da sevindirməlidir. Amma bir məsələ var, bizim bura qədər etdiyimiz, əldə etdiyimiz uğurların bir də ardı gəlməlidir. Bundan sonra biz daha güclənməliyik. Və biz bundan sonra haqq üçün, yalnız və yalnız hər zaman olduğu kimi haqq üçün bu təşkilatlanmalıyıq. Bizim yalanı ehtiyacımız yoxdur. Bizim nə etdiyimiz hər bir şey gözümüzün qarşısında. Onların yalanı biraz bizim işimizə yarayır. Onlar özlərini güldürür. 30 il ərzində qurduqları yalan sistemi bir dənə bizim göstərdiyimiz bir şəkillə, reallıqla, faktla, dəlillə dağılır. Ermənilər özünü hər tərəfdə güldürürlər. Yəni, Kim Kardashian'a ana kraliça deyən bir millətdən başqa bir şey gözləmək olmaz. Düzdür. Təşəkkürümüzü bildiririk sizə. Bundan sonraki fəaliyyətdə bol-bol uğurlar arzu edirik. Çox sağ olun. Siz indi cəbhədə də olursunuz və arxa cəbhədə də fəaliyyət göstərirsiniz. Gözəl xəbərlər eşitmək ümidi ilə hər səhərimizi açırıq biz. Siz də biz də hər zaman gözəl xəbərlər eşitdik. Qonağım Şəhriyar İmanbəyli idi, Vostok televiziyasının vitse prezidenti. Əziz izləyicilərimiz, ATV Səhər bu gün də maraqlıdır. Ona görə də qısa fasilədən sonra mütləq bizi izləyin. Ermənistan ordusunda hərc-mərclik hökm sürür. Fərarilik halları artıb, böyük ruh düşkünlüyü yaranıb. Düşmən bizim rəşadətli ordumuzla heç bir zaman bacara bilməz. Düşmən ordusunda ölüm hallarının artması, hərbçilər arasında münasibətlərin pozulması, intiharı məcbur etmə və digər hadisələr bir daha sübut edir ki, Ermənistan Silahlı Qüvvələri Azərbaycan ordusu ilə döyüşmək, öz ölkəsini müdafiə etmək gücünə sahib deyil. Ekspert Ramil Məmmədli deyir ki, sentyabrın 27-sindən bugünədək baş verən hər bir döyüş düşmənin məğlubiyyəti ilə başa çatıb. Məlum oldu ki, Ermənistan ordusunda ümumiyyətlə koordinasiyalı hərbi əməliyyatların aparılması, müdafiənin təşkili, əks hücum əməliyyatlarının keçirilməsi, həmçinin zabit heyətinin və yüksək komandanlıq, hərbi komandanlıq heyətinin bilik və bacarığı, döyüş bacarığı ümumi, həmçinin vətənpərvərlik amilləri həddindən artıq zəif inkişaf edib. Azərbaycan ordusunun həyata keçirdiyi hərbi əməliyyatlar zamanı bunu açıq şəkildə gördük. Məsələn, Ermənistan ordusunun Qarabağda hərbi əməliyyatlar başlayana qədər dislokasiya olunmuş 5 alayı və bir ehtiyat alayı demək olar ki, darmadağın edilib. Ekspert qeyd edir ki, Ermənistan ordusunda hərbçi çatışmazlığı düşmənin Kosovo və Əfqanistandakı sülhməramlılarını geri çəkməsinə səbəb olub. Ermənistan ordusunun hətta elit hərbi birləşmələrindən sayılan sülhməramlı qüvvələrin komandanı, yüksək rütbəli zabit heyəti 5 gün bundan əvvəl keçirilən döyüşlərdə, baş verən döyüşlərdə məhv edildi. Sülhməramlı hərbi birləşmənin heyətinin arasında, şəxsi heyət arasında çoxlu sayda hərbi qulluqçu öldürüldü
və onlar geri çəkilmək məcburiyyətində qaldılar. Son məlumatlara görə həmin hərbi birləşmə yenidən komplektləşdirilməsi üçün Ermənistana qaytarılıb, Ermənistana göndərilib və ümumiyyətlə bu bir hərbi birləşmə deyil. Ayın 20-sindən 21-inə keçən gecə Qubatlı, Zəngilan, Cəbrayıl istiqamətində baş verən hərbi əməliyyatlarda da, döyüşdə də Ermənistan ordusunun 18-ci diviziyası darmadağın edilmişdi və həmin birləşmədə artıq demək olar ki, geri çəkilir. Ramil Məmmədli bildirir ki, Ermənistan ordusunda gərginliyin digər səbəbi də hərbi komandanlıqla siyasi rəhbərlik arasındakı qarşı durmadır. Elçin İman, Əlinov Rızəliyev, Tural Qasımov, ATV Səhər. Bugün uğrunda mübarizə apardığımız Qarabağ Azərbaycanın ən qədim və gözəl guşələrindən biridir. Əsrarəngi, zəngin təbiəti olan bir diyardır Qarabağ. Elə təbiətin zənginliyindən irəli gəlir ki, bu bölgədə yetişən bitkilərin bir çoxu min bir dərdə dəvadır. Tibbdə istifadə olunan bitkilərin bir çoxu Qarabağ ərazisində bitir. Bu bitkilər hansılardır? Hansı xəstəliklər müalicəsində istifadə olunur? Bilməkdə əlbəttə fayda var. Bitkiləri, sizdə elə nadir otlar var ki, Bir minüt. Of, mi bala. Setter. Garibə bir desaydılar da inanmazdım ki bu burada bitir. Setin o ne kadar orada. Otlarımızı tarifleyin. Dirsin bitkilerden dünyada yoktu. Təsadüfi deyildi ki, Qarabağın adında bağ sözü var. Bu sözün onun gözəl təbiətindən, şəfalı bitkilərindən qaynaqlandığını desək, heç də yanılmarıq. Zəngin təbiətə malik bu bölgəmizdə 2000-dən çox bitki növünə rast gəlinir. Dünyanın heç bir yerində yetişməyən bitkilər məhz burada bitir. Xarı bülbül kimi nadir bitkiyə yalnız Qarabağ torpağında rast gəlinir. Əsrarəngiz gözəlliyə malik xarı bülbülün bilmədiyimiz bir tərəfi də müalicəvi əhəmiyyətli olmasıdır. Orqanizmi gücləndirmə bir özelliğine sahiptir. Organizmi oldukça güçlendirir. Ona göre de zayıf organizmi olan, özünü pisleyen, özünü zayıf hisseden insanlar onun o kök yumurusunu ya çay kimi demleyip içmelidir. Ya da ondan jel kimi hazırlayırlar. O bedene aynı zamanda birçok minerallarla təmin edilir. Qarabağda 5 növü yetişen ardıcı bitkisi de təbabətdə geniş istifadə olunur. Öt kisəsi, iltihablaşma, daşlaşma ve diğer xəstəliklərin dərmanıdır. Bunun əsasən meyveler istifadə olunur. Bu meyveler 2 ildə yetişir. Rəngi mavi rəngə çalır. O bitkinin həmin meyveler toplanaraq onlar hazırlanır. Orqanizmdə iltihablaşma zamanı, xüsusən də sidik yollarında, mədə bağırsaq sistemində orqanizmin hansı yeri olur olsun, xüsusən iltihab xəstəlikləri, iltihab olan zaman o bitkinindən hazırlanmış o mayı istifadə olunur ki, bədəni təmiz o iltihabdan təmizləyir. Adı az adama tanış olan qara gəndalaş bitkisinin meyvələri də dərman əhəmiyyətlidir. Mürəbbəsi hazırlanan bu meyvədən soyuq dəymə zamanı geniş istifadə olunur. Meyvələri qara rəngdə olur, indi meyvələr tökülübdür, görünmür. Xüsusən qar azlığı olan zaman, eyni zamanda bu bitkinin meyvələri ya əzilərək, içinə biraz bal qatılaraq istifadə olunur. Həm orqanizmi çox gücləndirir, həm qan azlığı olan adamda qanın yəni miqdarını artırmaq üçün. Çünki bunun tərkibində dəmir elementi var. Bu bitki eyni zamanda soyuq dəymələr zamanı, xüsusən halsızlıq zamanı insanlarda o bitkinin meyvələri istifadə olunur. Bunun adı Cerasterum alpinum. Jordan ağa, nə telestürüb, nə alpinum, nə filan canım. Bu, kəkli otudur. Bu, qarın ağrısı var, ha, qarın ağrımağın dərman. Düzünəm, Şahbaz bəy. Ədədəqəs. Dünya alimlərinin həmişə diqqət mərkəzində olan Qarabağ oğul otu, yemişan, dəmir otu, çiğdən və saymaqla bitməyən digər dərman bitkiləri ilə də zəngindir. Havası, suyu, bitkiləri şəfa mənbəyi olan Qarabağımıza, tam qovuşmağımıza sayılı günlər qaldı. Cəmilə Hacızadə, Füsailə Mustafayeva, Mürəzz Zimrəlioğlu, ATV Səhər. 27 ildən sonra qədim torpağımız Zəngilan müzəffər ordumuz sayəsində işğaldan azad edildi. Məlumdur ki, Zəngilanın ərazisi zəngin təbii ehtiyatlara malikdir. Bəs rayonun işğaldan azad olunması ölkə iqtisadiyyatına necə təsir göstərəcək?
Zəngilan şəhərinin işğaldan azad olunması Azərbaycanın iqtisadi inkişafını daha da sürətləndirəcək. Çünki Kəlbəcər-Laçın iqtisadi rayonunun tərkib hissəsi olan Zəngilan iqtisadi və coğrafi baxımdan böyük potensiala malikdir. Düşmən tapdağından azad edilən Zəngilan ölkədə qızıl ehtiyatlarına görə Kəlbəcərdən sonra ikinci yerdədir. İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin departament rəhbəri Nicat Hacızadə qeyd edir ki, Zəngilanın işğaldan azad edilməsi ölkəmizin istehsalat və ixrac imkanlarını artıracaq. Xüsusilə həm Kəlbəcərdə yerləşən mis və qızıl yatağlarının, o cümlədən Zəngilanda yerləşən vecinəli mis və qızıl yatağları xüsusi deməli, marağa iqtisadi göstəricilərə malikdir. Qaz yataqlarımız, o cümlədən dəmir filizi, o cümlədən qızıl, mis, mərmər ehtiyatlarımız xüsusi də bu relif cəhətin dağlıq Qarabağ ərazisinə düşür və bu da bizim gələcək illərimizdə həm cari hesablar balansındakı profisitimizin daha da genişlənməsini, hansı ki, bizdə burada kəsir yoxdur, amma bu profisit daha da yüksələcək. Bizim mədən yataqlarımızın ki, hansı ki, işğal altındaydı indi artıq bir hissəsi azad olunub. Onlardan istifadə bizim qızıl və mis yataqlarımızın, xüsusilə Azərbaycanın mineral resurslarının ixracının deməli artımında, o cümlədən ixracımızın diversifikasiyasında əlxüsus və bir mənalı şəkildə rol oynayacaqdır. Nicat Hacızadə deyir ki, şəhərin infrastruktur məsələlərinin həll edilməsi ilə buranı turizm baxımından da inkişaf etdirmək mümkün olacaq. Zəngilan rayonunun relifinə, landşaftına baxsaq, burada həm dağlıq ərazilər var, həm düzənli ərazilər var və xüsusilə Bəsitçay qoruğunun burada yerləşməsi və onun tərkibindəki çınar meşələrinin üstünlüyü, hansı ki bu burada şərq çınarda var ki, qırmızı kitaba düşüb, bu bizim turizm potensialımızın daha da genişləndirilməsində əlaxsus rol oynayacaqdır. Və bütün bunlar onu göstərir ki, Zəngilan rayonu Azərbaycanın iqtisadi inkişafına, hər tərəfli, yəni inkişafına töhfə verə bilmək potensialında olan bir rayondur. Qeyd eləyək ki, Kəlbəcər və Zəngilan ərazilərində yerləşən qızıl yataqları illərdir ermənilər tərəfindən istismar edilib. Mineral ehtiyatları isə erməni mənşəli məhsullar kimi bir sıra ölkələrə ixrac edilib. Bu isə iqtisadi sahədə erməni cinayətkarlığının miqyasını göstərir. Elnarə Baxış, Beyrək Babayev, ATV Səhər. Azərbaycan ordusu irəlilədikcə dağılmış və uzanan yolları, təbiət gözəlliklərini görəndə duyğulanır insan. İllərdir insan əlinin tumarına, nəvazişinə həsrətdir bu torpaqlar. Yenidən öz səhmanını, öz ruzisini, öz insanını istəyir bu torpaqlar. O torpaqların biri də Zəngilandır. Bütün Zəngilanlılar kimi Hacıyevlər ailəsi də 2020-ci il oktyabr 20-sində heç zaman unutmayacaqlar. Yəni Zəngilanın işğaldan azad olunma gündür. Noyabr 1991-ci il. Zəngilan şəhəri. Bu tarix onlar üçün ən əziz günüdür. Ailə qururdular. Bütün qohum-qonşular, tanış-bilişlər bir araya toplaşıb bu günü qeyd edirdilər. Hələ ki onların doyunca Zəngilan torpağına ayaq basdıqları, havasını udub suyundan içdikləri günlərdir. Düz 2 il sonra doğma evlərini tərk etmək məcburiyyətində qalacaqları, vətənlərindən ayrı düşəcəkləri, həsrətdən qovrulacaqları ağıllarına da gəlməzdi. Bugün isə onlar Masazırda. Məcburi köçkün ailələri üçün salınmış şəhərcikdə yaşayırlar. Amma müvəqqəti, çünki Zəngilan artıq azadlığa qovuşdu. Zəngilan Azərbaycanın qiymətli bir diyarıdır, qiymətli bir hissəsidir. Zəngilan şəhəri, Zəngilan bizimdir, Qarabağ bizimdir. Var olsun Ali Başkomandanımız, var olsun Azərbaycanın regionda olan qüdrətli, güclü ordusu. Hacıyevlər qucaqlarında bir yaşlı körpələri ilə tərk etmişdilər doğma torpaqlarını. Bugün isə onların 3 övladı var. Uşaqlığını, gəncliyini Zəngilanda keçirən Teymur dayı İlubasının gözəlliyini, xoş, qayğısız günlərini belə xatırlayır. İşğalda olan rayonlarımızın hər biri gözəl və əzəmətlidir. O nöqtəyə nəzərdən də Zəngilan rayonu çox gözəl, belə necə deyim, bir rayonun ərazisindən 4 gözəl sayaq. Necə olmalıdır rayon? Çox gözəl, yaraşıqlı bir rayon olub. Biz orada 22 yaşımıza qədər heç bir qayğı, heç bir çətinlik görmədən gözəl firavan yaşamışıq atamız, anamız, bazı qardaşımız və qohumu ağrabələrimiz. Sentyabrın 27-sindən fikri zikri televiziyada qalan Teymur dayı şad xəbəri ilə Prezident İlham Əliyevin çıxışından öyrənib. Demək olar ki, 24 saat mən elə ancaq
mətbuatı dinləyirəm ki, görüm bizim ölkəmizdə nə baş verir, ordumuz haradadır və hansı işlər görülür. O nöqtəyə nəzərdən də cənab prezidentimizi çox diqqətlə izləyirəm. Özlüyümdə hiss edirdim ki, bizim nəyəsə bizə şad xəbər verəcək. Axıra qədər cənab prezidentimizi dinlədikdən sonra nəhayət ki, Zəngilanın kətlərini söylədi və sonunda özü də sevinərək Zəngilan şəhərinin işğaldan azad olunmasını dedikdə artıq mən və şəhərcikdə yaşayan bütün Zəngilanlılar sevindik, hamımız şad olduq. Teymur dayının həyat yoldaşı Xuraman xanım da Zəngilanda dünyaya göz açıb, oxuyub, ömrünün ən gözəl illərini orada keçirib. Rayonlarını tərk etdikləri günü isə ağır acı ilə xatırlayır. O günləri xatırlayanda pis oluram, çox pis vəziyyət keçirdirəm. Elə vəziyyətdə çıxmışıq. Ara sayın adamışıq, bala, uşağım elə bir yaşında olubdu, bir yaşını qeyd edib, sonra biz ara sayına keçmişik. Oradan keçəndə elə bir övladımı kürəyimə şəlləyib keçmişəm ki, saydan axmasın. Biz Arazın qırağında 3 gün müddətində qaldıq, yəni salafanların altında quraşdırdılar orada. Yağış da yağırdı, fikirləşirdim ki, yəni qaydarıq arxaya, evimizə qaydarıq. Amma elə olmadı. Evimizdən bir əşya götürmədik, heç bir şey götürmədik. Yəni əynimiz, başımız sılpaq, elə vəziyyətdə addamışıq. Necə deyim, əsas ailəm idi, övladım idi, yanımda idi. Nurlan Doğmay rayonundan uzaqda dünyaya gəlib. Öz elini görmədən böyüsə də, ora qayıtmaq onun ən böyük arzularından biridir. Zəngilana dönəndə isə ən çox istədiyi... Zəngilana qayıdarkən ata yurduma, yəni mənim babamın yaşadığı evə getmək istəyərdim. Çünki mən onu görməmişəm. Böyük qardaşım görsə də belə, o da çox kiçik yaşında olub. Və onunla da bərabər Zəngilanda indiyə qədər eşitdiklərim, lakin görmək mənə nəsib olmayan yerləri gəzib görmək istəyərdim. Bu görüntülər Hacıyevlər ailəsinin Zəngilanda qeyd etdiyi sonuncu xoş gün deyil. Hələ qabaqda onları daha gözəl günlər gözləyir. Təkcə Hacıyevlər deyil, onların timsalında bu həsrəti çəkən bütün Qarabağlı ailələrin doğma yurdlarına qayıdacaqları günə artıq çox az qalıb. Nərmin Səfərli, Cəmilə Hacızadə, Mir Rəsul Cəfərov, ATV Səhər. Müdafiə Nazirliyinin yaydığı ən son məlumatla efirimizi davam etdiririk. Oktyabrın 22-si gün ərzində və 23-ünə keçən gecə cəbhənin Ağdərə, Füzuli, Hadrut, Cəbrayıl və Qubadlı istiqamətlərində döyüş əməliyyatları müxtəlif intensivliklə davam edib. Düşmən müdafiə mövqelərimizi atıcı silahlar, minatanlar və toplardan atəşə tutub. Azərbaycan ordusunun keçirdiyi əməliyyatlar nəticəsində cəbhənin Füzuli, Cəbrayıl və Qubadlı istiqamətlərində Ermənistan silahlı qüvvələrinə ciddi zərbələr vurulub, düşmənin bir neçə dayaq məntəqəsi dağıdılıb, vacib ərazi və yüksəkliklər ələ keçirilib. Bütün cəbhə boyu düşmənin əsas ehtiyatlarına, hərbi infrastrukturuna bərpa olunmayan zərərlər vurulub, düşmən bölmələrində döyüş texnikası, silah və sursat, ərzaq çatışmazlığı mövcuddur. Düşmən qoşunlarının idarə edilməsi praktiki olaraq itirilib. Döyüş mövqelərini qorumaq üçün nizami ordu bölmələri çatışmadığından onların əvəzinə məcburi şəkildə toplanan mülki insanlar gətirilir. Məlum olub ki, Ermənistan Tavuş və Sisyan rayonundan Dağlıq Qarabağa gətirilmiş şəxsi heyət döyüşlərə girməkdən imtina edir, fərallik edərək mövqeləri tərk edirlər. Hazırda bütün cəbhə boyu döyüşlər davam edir. Ordumuza güc-qüvvət arzulayırıq və dualarımız sizinlədir. Əziz izləyicilər, təəssüf ki, Azərbaycan ordusunun hər gün keçirdiyi uğurlu əməliyyatlar kimi efirimizə gözə görünməyən düşmən üzərində qələbə xəbəri ilə davam edə bilmirik. Çünki Azərbaycanda koronavirus infeksiyasına 825 yeni yoluxma faktı qeydə alınıb, 171 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. 6 nəfər isə COVID-19-dan vəfat edib. Bu günə qədər ölkədə 47 mindən çox yoluxma, 648 ölüm faktı qeydə alınıb. Qardaş Türkiyədə isə 2000-dən çox insanda COVID-19 virusu aşkarlanıb. 1500-dən çox insan sağalıb. Türkiyənin Səhiyyə Nazirliyinin məlumatına görə 71 nəfər dünyasını dəyişib. Biz rəqəmlərin artdığını görürük. Dünyada koronavirusa sutqalıq yoluxmada antirekord qeydə alınıb. Bu barədə İmumdünya Səhiyyə Təşkilatı məlumat verib. Qeyd edilir ki, təhlükəli infeksiyaya bir gündə 420 mindən çox yeni yoluxma qeydə alınıb. Pandemiya ərzində virusa ümumi yoluxma 41 milyon 100 mindən çox olub. Eyni zamanda təhlükəli infeksiya yoluxmuş 20 milyondan çox insan sağalıb, milyondan çox koronavirus pasiyenti ölüb, digərlərinin müalicəsi davam edir.
Singapurdan olan alimlər insanın nəfəsi ilə koronavirusa yoluxub-yoluxmadığını müəyyənləşdirməyə imkan verən yeni bir test təqdim ediblər. Koronavirusu aşkar etmək üçün hazırda mövcud olan metodlardan fərqli olaraq yeni test insanın insan tənəffüsünün kimyəvi tərkibindəki dəyişiklikləri qeyd edir. Singapur Milli Yoluxucu Xəstəliklər Mərkəzindən 180 xəstənin iştirak etdiyi ilk klinik sınaqlarda tədqiqat dəqiqliyi 90% göstərilib. Müəlliflər yaxın gələcəkdə testin daha 600 könüllü üzərində test ediləcəyini də bildiriblər. Layihə rəhbərlərinin sözlərinə görə belə bir test cihazının istifadəsi üçün xüsusi təlim keçmiş kadrlara ehtiyac yoxdur. Diaqnostika hava limanları kimi ən işlək yerlərdə həyata keçirilə bilər. Nəticələr bir neçə dəqiqə ərzində bəlli olur. Yenə vurğulamaq istəyərdim ki, dünyada COVID-19 təhlükəsi durmadan artır. Fransada artıq ikinci dalğa başlayıb. Bir çox ölkələrdə son günlər epidemiyanın başlamasından indiyə qədər rekord yoluxma və ölüm göstəriciləri qeydə alınıb. Qonşu ölkələrdə də vəziyyət ürək açan deyil. Hindistanda COVID-19 xəstələrini müalicə edən həkim öz rəqsi ilə qısa müddətdə sosial şəbəkələrdə məşhurlaşıb. Arup Senepati adlı həkimin rəqsini həmkarlarından biri çəkərək ictimailəşdirib. Xatırladaq ki, Hindistan COVID-19 infeksiyasına 7 milyon 700-dən çox yoluxma ilə dünyada ikinci yerdədir. Bugünə qədər virusa yoluxan 116.600-dən çox şəxs ölüb. Uzun müddətdir ki, siyahıya 8 milyon 584.000-dən çox yoluxma ilə Amerika Birləşmiş Ştatları başçılıq eləyir. Avropa Şurasının rəhbəri Şarl Mişel oktyabrın 29-unda təcili olaraq Avropa İttifaqının COVID-19 infeksiyası ilə bağlı video konferans formatında qeyri-rəsmi samitini çağırıb. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen də Avropa İttifaqında koronavirusla bağlı vəziyyətin getdikcə narahatlıq doğuran olduğunu dilə gətirib. Böyük Britaniyada son günlərdə ən yüksək yoluxma qeydə alınıb, ölkədə bir gündə 21.331 yeni yoluxma aşkarlanıb ki, bu da rekord göstəricidir. Həmçinin bir gün ərzində ölüm halları 240-ı ötüb. Britaniyada koronavirusa qarşı peyvəndin hazırlanmasını tezləşdirmək məqsədi ilə xüsusi sınaqlar aparılacaq. Sınaqlar çərçivəsində könüllü şəxslər bilərəkdən koronavirusa yoluxdurulacaq. Polşanın paytaxtı Varşavada koronavirusun yayılması səbəbindən yeni il ərəfəsində kütləvi tədbirlərin ləğv edilməsinə qərar verilib. Yerli hökumətdən bildirilib ki, mövcud epidemiya vəziyyətinə görə bu il yeni il qeyd olunmayacaq. Rusiyada bir gündə koronavirusa 15.700-dən çox yoluxma olub. 317 nəfər isə həyatını yitirib. Bu göstəricilər Rusiya üçün gündəlik rekord hesab olunur. Ən çox yoluxma halı Moskvada qeydə alınıb. Kuban regionunda keşişlər koronavirustan qorunmaq üçün xüsusi geyimlərlə təchiz olunub. Onlar bu geyimlərdə xəstəxanalarda pasiyentləri ziyarət edəcəklər. Gürcüstanda da yoluxma halı rekord səviyyədədir. Sutqalıq yoluxma artıq 1600-ə yaxınlaşır. Bununla da qonşu ölkədə indiyə qədər 22.800-dən çox COVID-19 xəstəsi aşkarlanıb. Fransada COVID-19 pandemiyasının ikinci dalğası başlayıb, ölkədə fövqəladə sanitar vəziyyət elan olunmasına və komendant saatı tətbiq edilməsinə baxmayaraq, koronavirus sürətlə yayılmağa davam eləyir. Artıq gündəlik yoluxma 26.600-ü ötüb. Ölkədə 1852 qrup yoluxmasından 23-ü bir gün ərzində aşkarlanıb. 65 yaşda olanlar arasında virusa yoluxma 3 dəfə artıb. Qazaxstan məktəbliləri ikinci rübdə onlayn təhsil almağa davam edə bilərlər. Bu barədə ölkənin Səhiyyə Nazirliyindən bildirilib. Qeyd eləyək ki, Qazaxstanda tədris ilinin əvvəlindən koronavirus xəstəliyinə 250 məktəbli yoluxub. Bolqarıstan prezidenti Rumen Radev Estoniya səfərini yarıda saxlayıb. Estoniya mətbuatında buna dövlət başçısının səfərə çıxmazdan əvvəl COVID-19-a yoluxmuş şəxslə təmasda olması səbəb göstərilib. Ermənistan Səhiyyə Nazirliyinin yaydığı məlumata görə ölkədə sutqalıq yoluxma halları 1800-ü ötüb. Bununla da bu ölkədə virusa yoluxanların sayı 69.000-ə yaxınlaşır. Ermənistanda 17.800-dən çox aktiv koronavirus xəstəsi var. Göründüyü kimi Ermənistan hər iki cəbhədə başını itirib. Azərbaycan ordusunun əməliyyatları qarşısında davam gətirə bilməyən düşmən koronavirusla da mübarizə apara bilmir. Yetər Kərimli, ATV Səhər.
Səhəriniz xeyir olsun, əziz izləyicilər. ATV Səhərin canlı yayımını izləyirsiniz və Azərbaycandan, bütün dünyadan hal-hazırda bizi izləyənlər var. Azərbaycanlılar, qardaşlarımız, qardaş Türkiyədən də izləyənlər var və Azərbaycan Haqq Səsində hər zaman bizimlə bərabər olanlar var. Azərbaycan-Türkiyə qardaşlığı daimidir və sarsılmazdır. Bunu deməyə illərin sınaqlı mərhələləri imkan verir. Biz bir-birimizin xoş günündə də, dar günündə də ehtiyac olub olmadığını heç soruşmadan o dəqiqə yanında olmuşuq. Və bu münasibətlər bütün dünya ölkələrinin bir nümunədir. Çünki biz bir millət, iki dövlətik. Bu əlaqələrin hər zaman bərqərar olması istiqamətində yorulmaz fəaliyyət göstərən insanlarımız olub. Onlardan elə deyərdik birincisi Azərbaycan-Türk Qadınlar Birliyi və Azərbaycan-Türk Evinin sədri Tənzilə xanım Rüstəm xanlıdır. Tənzilə xanım, xoş gəlmişsiniz, səfalar gətirmişsiniz. Eyni zamanda bir qonağımız da var. Biz sizə qonaq demirik, ev yəsi deyirik. Türkiyənin çox məşhur Anadolu Yayıncıları Birliyinin sədri Sinan bəy Burhandır. Sinan bəy, xoş gəlmişsiniz siz də ATV Səhər proqramında. Çox təşəkkür ediyorum. Hoş bulduk. Hoş gördük hər ikinizi. Tənzilə xanım, Sinan bəy sizin dəvətinizlə gəlib Bakıya və istərdik ki, bu müddət ərzində görüləcək işlərdən danışaq. Sinan Bəygil deməli öz qurumlarının təşəbbüsü ilə əslində gəliblər. Bizim Aqil Ələsgəri bilirsiniz, Yeni Çağ Media Qurumu. Biz də hər zaman yanlarındayıq. Gerçəyin özü odur ki, Sinan bəy bugün Azərbaycanda öz istəyindədir. Bugün də yenə bir çox köşə yazarları gəlir. Sinan bəy, istəyirəm tamaşaçılarımız Sinan bəyə yaxın tanısın. Anadolu Yayımcılar Birliyinin başındadır. Çox önəmli bir qurumdur. Bütün Türkiyədə büroları var və çox ciddi bir media qurumunun başındadır. O media qurumu sadəcə İstanbul, Ankara'da deyil, Türkiyənin hər bölgəsində fəaliyyət göstərir. Ən önəmlisi odur ki, Azərbaycanın ən böyük dostlarından biridir. Və Azərbaycanın hər zaman, indi deyil, uzun illərdir, mən Sinan bəy bilirəm, Azərbaycanın hər zaman yanında olub, Azərbaycanla ilgili hər hansı bir xəbər olanda anında media qurumları onu Türkiyəmizin gündəminə gətirib və bu günlərdə isə bu günlə o tarix yazdığımız günlərdir bu günlər. Qızıl hərflər. Azərbaycan xalqı möhtəşəm bir tarix yazır. Azərbaycan əskəri möhtəşəm bir tarix yazır. Azərbaycanın Cumhurbaşqanı İlham Əliyev böyük bir sevinci və tarixi bu millətə yaşadır və bu günlərimizdə yanımızda olub və birbaşa burada iştirak etmək üçün, sabahda Gəncəyə gedəcəklər, gəlmək üçün onlar yenə Azərbaycandadırlar. Çünki bizim hər zaman siz bayaq başlayanda gözəl bir söz dediniz. Biz bir var strateji müttəfiqlər, bir var qonşular, bir də var ki, qardaş. Türkiyə bizim qardaşımızdır və bunu illərlə biz deyirdik ki, Türkiyə sadəcə indi yox. Bax, 18-ci ildə Nuri Paşanın Azərbaycana gəlişi, o çox uzaq tariximiz deyil, yaxın tariximizdir. Bu qardaşlığın ən böyük təməli, bilirsiniz nədir? Bugün Azərbaycanın şəhidlər xiyabanında Qarabağ şəhidləri ilə qoyun-qoyuna uyuyan, yatan Nuri Paşanın o əskərlərinin orada uyuması ən böyük təməl daşlarından biridir. Ona görə də bugün əslində mən çox-çox bəxtiyaram. İllərlə Türkiyəmiz Azərbaycanın yanındadır. Türkiyə heç kəslə müqayisə olunmaz bir qardaşdır bizim üçün. Və bu günləri ki, yaşayırıq biz. Və məsələ nədir bilirsiniz? Önəmli olan odur ki, Türkiyəmiz Azərbaycana heç vaxt devlətinin maddi çıxarlarından baxmadı, yanaşmadı. Hansısa bir mənfəət gözləmədi. Türkiyə Azərbaycanın bu bölgədə güclü və varoluşu üçün hər zaman qardaş kimi onun əlini biz kürəyimizdə hiss etmişik. Və onlardan biri də bugün o könül körpüləri var. Siz dediniz bu yolda bir o könül körpülərindən, o qardaşlıq körpülərindən, ən böyüklərindən birini də atan Sinan bəydir. Bu könlünüzdən, ürəyinizdən gələn gözəl müqəddimə üçün sizə təşəkkürümüzü bildiririk. Sinan bəy, siz eşidin.
Efendim, öncelikle kendi vatanımızdayız. Kendi topraklarımızdayız. Bakü neyse Ankara aynıdır. Ankara neyse İstanbul, Gence aynıdır. Dolayısıyla da kendi topraklarımızda, kendi vatanımızda bulunmaktan biz çok bahtiyarız, mutluyuz. Tabii biz Türkiye'de halk olarak her zaman Azerbaycan'ın haklı davasının yanında yer aldık. Ama son yıllarda bir farkındalık oluştu. Bu önemli. Türkiye'de herhangi bir ile giderseniz, işte Azerbaycan'la ilgili bir şey sorsanız herkes olumlu şeyler söyler. Ama artık bu bilgi ve bilinç düzeyine çıktı, bir şuur düzeyine çıktı. Bu önemli bir şey. Bunun da en önemli nedenlerinden bir tanesi medyanın, enformasyonun çok iyi bir biçimde kullanılması, iletişim kanallarının açık olması. Tenzil Hanımlar her daim bizi buraya davet ederler. İşte Agil Beyler, Azerbaycan sevdalısı. Dolayısıyla da biz de bu vesileyle iletişim olduğu için daha önceden gönül olarak bildiğimiz bu coğrafyayı yakından tanıyarak bilgi ve bilinç düzeyine ulaştık. Şu anda Türkiye'de her ilde Azerbaycan televizyonlarında ne oluyorsa bizim Türkiye televizyonlarında da o oluyor. Yani Gence'deki bir vatandaşımız, kardeşimiz nasıl merakla takip ediyorsa Kayseri'deki vatandaşımız da bu meseleleri yakından takip ediyor. Bu bir bilinç düzeyidir. Bu görüntüler de var. Yani Gence hadiselerinde ilk Türk medyası oradaydı. Evet. Cephedeki hadiselerde ilk Türk medyası oradaydı. Canlı yayında. Canlı bağlantılar. Evet. Ha, bu görüntüler. Evet. Dolayısıyla da bizler her daim... Türkiye bayrağı da var. Aha. Bu Türkiye'de olan metbuat nümayendersi. Aynen öyle. Dolayısıyla da bütün dünyaya bilgi veriliyor. Biz bunu yaparken sadece yaygın medya değil, aynı zamanda yerel medya ile de hücrelere, toplumun en tabanına kadar biz iniyoruz. O yüzden savaş aynı zamanda bir enformasyon da savaşı. Baktığımız zaman Azerbaycan bunu gerçekten çok iyi yapıyor. Sadece cephede olmak yetmez. Aynı zamanda diplomasi alanında da, enformasyon alanında da mutlaka savaş vermek gerekiyor. Bizim Azerbaycan'ın yanında yer almamız sadece bir kardeş olmamız, iki devlet, bir millet olmamız değil, aynı zamanda haklı ve meşru bir davadan da kaynaklanıyor. Biz Türk toplumu olarak tarih boyunca hak, adalet çizgisinden ayrılmayan bir toplumuz. Dolayısıyla da bir insanın dili, dini, ırkından dolayı biz kimseye düşmanlık yapmayız. Bizim ölçümüz hak, adalet, özgürlük, refahtır. Dolayısıyla da Ermenistan yönetiminin haksız işgali, uluslararası diasporanın bu noktadaki haksız tutumu, yayınlarına biz de kendi çapımızda, ülkemizden destek vermeye çalışıyoruz. Halkımızı bilgilendirmeye çalışıyoruz. Gerçekten inanın, hani Mehmet Akif'in şeyi var, toplu vurdukça yürekler onu top sindiremez diye. Hakikaten yüreklerin birlikte atması meselesi önemli bir mesele. Gerçekten bugün Türkiye ile Azerbaycan arasında bir gönül ve ruh birlikteliği var, bir bilinç birlikteliği var. Buna da biz katkı vermeye çalışıyoruz. Bünyemizde bulunan yerel radyo televizyonlarla bu konuda çalışma yapıyoruz. Sağ olsunlar da Tezcil Hanımlar da her zaman bize yardımcı oluyorlar, bilgi veriyorlar. Biz de Anadolu'ya bu konuda bilgi vermeye çalışıyoruz. Bu defeki seferiniz bari de danışaq. Siz gelmişsiniz. Bugün səhv etmirəmsə bir neçə mətbuat nümayəndələri gələcəklər. Evet. Hansı mətbuat nümayəndələridir? Hansı formada olacaq? Yəni bu səfərdə iştirak proqramınızın tərkib hissəsi nədən ibarətdir? Gerçəkdən şunu söyləyelim. Daha öncə bir çox ziyarətimiz oldu. Amma bugünkü gələn qazetəci arkadaşlar Türkiye'de hakikaten çok etkili arkadaşlar. İşte Hilal Kaplan Hanım var, Sabah Gazetesi. Hı hı. Türkiye'nin etkili gazetecilerinden bir tanesi. Emin Pazar, Ekrem Kızıltaş var. Ekrem Kızıltaş Bey de Türkiye'de Ulusal Radyo Televizyonları'nın bulunduğu derneğin başkanı. Ve ulusal medya açısından önemli. Yine Hadi Özışık Bey var, internet haber. Özellikle son dönemde internet medyası çok gelişti malum haliniz. Onun başkanı, Akit Gazetesi grubundan Hacı Yakışıklı Bey var. Bir de Hürriyet CNN Kanal D grubunu temsilen de Ankara temsilcisi Ercan Gürses geliyor. Dolayısıyla da hem yerel medya hem ulusal medya
burada olacaklar. Buradaki yaşanan gelişmeleri yakından takip edip bilgi verilecek. Ayrıyeten de Gence'ye ziyaret yapılarak oradaki süreç hakkında Türkiye'ye bilgi verilecek. Gerçekten bu gelen gazeteciler hakikaten Türkiye'de önemli ve bu Türkiye metbuatının esas simalarından biri. Gerçekten öyle. Dolayısıyla da bu noktada kardeşliğimize verilen bir değerdir. Bu devam da edecek. Bizler yine ara ara hem yerel televizyonlardan hem ulusal medyadan üyelerimizi buraya göndereceğiz. Burada bir manevi destek, moral desteği, yazı desteği, enformasyon desteği vereceğiz. Sebebi ziyaretimiz budur. Teşekkürler. Biz az evvel dedik ki, Gəncədə yeterince Türk medyasının nümayəndələrini gördük. Sizcə Türk medyasının həmin o nümayəndələrin gücü çatdı mı Azərbaycan həqiqətlərini dünyaya çatdırmağa? Şimdi şöyle söyleyelim. Elbette bu çok önemli. Çünkü dediğim gibi iletişim altyapısı önemli. Yani savaşlar sadece silahla olmuyor. Bilgiyle, bilinçle, diplomasiyle oluyor. Türkiye medyasının bu konuyla ilgili olarak duyarlılık göstermesi, bütün dünyadaki gelişmelere yön vermeye çalışması önemli. Çünkü bilgi anlık bir şeydir, bilgi güçtür. Yani bir dakika sonra atacağınız bir mesajın, bir videonun dünyada nasıl bir etki yaratacağını tahmin edemeyebilirsiniz. Yerine göre bir video dünyada 300 milyon izlenen oluyor, 500 milyon izlenen oluyor, 50 milyon izlenen oluyor. Dolayısıyla da her an devam eden bir süreçtir. O yüzden Türk medyası buradadır. Burada şunu da ben hemen belirtmek istiyorum. Son dönemde Sayın Cumhurbaşkanımız Recep Tayyip Erdoğan Bey ve Sayın İlham Aliyev arasındaki dostluk ve kardeşliğin gelişmiş olması, iki ülke arasındaki ekonomik, kültürel, sosyal ilişkilerin gelişmiş olması da medyanın ve toplumun bilgilendirilmesinde önemli bir rol vardır. Yine bu bağlamda İletişim Başkanı Sayın Fahrettin Altun Bey'in Azerbaycan'a olan sevgisi önemlidir. Bu konuyla ilgili çalışmalar da yapılıyor. Kendisi de bir Azerbaycan sevdalısı olarak. Aynı zamanda devletin de bir bu konuyla ilgili bir politikası da bu. Hani önceden belki gönüllü olan ama şimdi fiiliyete geçen bir durum var. Gerçekten iki devlet, bir millet kardeşliğini devletiyle, kurumlarıyla, halkıyla biz yaşıyoruz. Aydınlık. Tənzilə xanım, biz bundan sonra neyleyik ki, dünyanın heç bir ölkəsində heç kəs Ermənistan yalanına inanmasın. Bunda mətbuatın böyük rolu var. Biz yəni haqq səsimizi bundan sonra hansı şəkildə çatdırmalıyıq? Mən sizə bir şey deyim. Biz zaten illərdir bütün gerçəklikləri çatdırmağa, onları anlatmağa çalışırdıq. Görmək istəyən gerçəyi görürdü. Görmək istəməyən indən sonra da görmək istəməyəcəkdi. Amma biz, baxın, heç uzağa getmək lazım deyil. Bu müharibədə savaş təkcə ön cəbhədə getmirdi. Savaş həm də arxa cəbhədə gedirdi. Savaş həm də o Sinan qardaşım demişkən, bütün media birliklərində, mediada gedirdi. Deməli, Azərbaycan xalqına bu savaş, bu müharibə bir də böyük bir mənim üçün təcrübə oldu. Nə təcrübə oldu? Millətim bir anda, özəlliklə Azərbaycanın gəncləri, sizlərə təşəkkürlər olsun, sizlərə eşq olsun, Azərbaycan gəncləri. Elə gözəl orqanizə oldular ki, Sinan bəy, çünki onlar sosial medianı çox ciddi istifadə edirlər, çox ciddi varlar o sosial mediada. Bir anda elə organize, elə yaradıcı oldular, elə gözəl anlatmağa və ingilis dilində, rus dilində, ərəb dilində, fransız dilində. Demək olar ki, bütün dillərdə mən də izləyirdim onları. O qədər qürur duyurdum ki, və dünyaya səsimizi, gerçəkliyi çatdırmağa və erməni yalanlarını ifşa etməyə çalışdılar və demək olar ki, bunu da bacardılar. İndən sonra da belə davam etsinlər. Mən bir daha anladım ki, bizim əməklərimiz Sinan bəy sizinlə boşa getməyib bu yolda. Vətənpərvərlik, milli duyğuları gənclərimizi aşılamaqda bunlara bir şeylər verə bilib bu millətin o orta nəsli və onlar da məktəblərimiz
universitetlərimiz deməli düz yoldaymış ki, bugün o gənclərimiz vətən, millət, o söz konusu millət, vətən olanda gerisini əllərinin arxası ilə itdilər və ora odaq, Qarabağa odaqlandılar. Baxın, uzun illərdir mən bunu olduğum televiziya proqramlarının çoxsunda deyirəm ki, mən həmişə konferanslarda deyirdim ki, Qarabağdan və Xocalıdan ağır nə yaşamalıdır ki, bu millət birləşsin? Bir araya gəlsin. Biz niyə bu qədər paramparça olmuşuq? Özəlliklə diasporamızda çox paramparça olmuşuq. Və Cənab Prezidentimizin ilk gündən attığı bir şuar var. Mən o şuarı elə ilk gündə televiziyada dedim ki, birləşdirici ən böyük örnək şuardır. Bunun ətrafında birləşməmiz lazımdır. Bir cümlə, bir şuar attı, dedi ki, Qarabağ Azərbaycandır. Və bu millət böyüğündən kiçiyinə balaca uşaqlarımız, dili təzə söz danışaqlarımız da o şuara sataşdı və sarıldılar və dedilər ki, Qarabağ Azərbaycandır. Və o şuar ətrafında birləşən millət Ali Baş Komandanının arxasında qürurla, mətanətlə, əzimlə durdu. Azərbaycan əskəri ilhamını bu millətdən aldı. Ali Baş Komandanından aldı. Bir də ona dəstək verən, mənəvi dəstək verən Ermənistan bu qardaşlığı ləkələmək üçün Türkiyə savaşır deyə gecə gündüz bağırır. Paşinyan özəlliklə Azərbaycan əskərinin zəfərinin üzərinə kölgə salmaq istəyir. Elə bir şey yoxdur. Biz Türkiyədən mənəvi dəstək almışıq. Pakistan bizim siyasi dəstək verib. İsrail bizə yenə siyasi dəstək verib, müttəfiqimizdir. Amma savaşan əski orduda mənim millətimin əskəridir. Bu devlətin ordusudur. Zəfər də onundur. Zəfər də onundur. Və ən böyük qələbəni də bu millətin göz yaşı axıtmadan itkilərinə əskərinin və ordusunun arxasında durmasıdır. Təşəkkür edirik. Eyni şuar altında fəaliyyətiniz davam edəcək. Arxa cəbhədə də siz silahdaş olaraq və biz əbədi qardaş olaraq daha gözəl zəfərlərə doğru gedəcəyik. Biz hər zaman bir-birimizin yanındayıq. Bütün kürsülərdə, bütün məqamlarda var olasınız deyirik. Təşəkkür edirik. Minnətdarıq sizə, əziz ziyalı qonaqlarımız. Hörmətli izləyicilərimiz, ATV Səhərdə hal-hazırda qısa bir fasilədir. Fasilədən sonra mütləq efirimiz davam edəcək. Əziz tamaşaçılarımız, səhəriniz xeyirli olsun. Nigar Cahangir, Kamran Yaradanquliyev, ATV Səhər canlı yayımına davam edir. Arzu edirik ki, hər kəs sağlam olsun, çünki koronavirus var. Sosial məsafə saxlayaq, maska taxaq və digər zəruri qaydalara əməl edək. Həm sağlam olmaq üçün, həm də qidalanmamıza diqqət eləməliyik. Belə ki, illərdir ürəklə istifadə etdiyimiz final yağları markası yenə bizim sağlamlığımızı düşünərək yeni tərkibində zeytun yağı olan qarğıdalı yağını təqdim edir. Final zeytun yağlı qarğıdalı yağı ilə yeməklər fərqli ləzzətə, özümüz isə hər zamanki kimi sağlam olacağıq. Bununla da həm ürək damar xəstəlikləri ilə mübarizə apara, metabolizmamızı sürətləndirə və artıq çəkilərin yaranmasının qarşısını ala biləcəyik. Bəli, həm də sağlam olaq ki, hər dəfə biz növbəti bu zəfər xəbərlərini eşidə bilək, görə bilək və sevinə bilək. Əziz tamaşaçılarımız, dünən növbəti rəsmi xəbərlərdə həm də ki, Zəngilanın Gellik kəndi də var idi işğaldan azad olunanlar sırasında və bu kəndin də sakinlərindən biri, orada böyüyüb boya başa çatmış insanlardan biri də Zeynəb xanım Məmmədyarovadır. Azərbaycanın ilk qadın qrasmeysteri, şahmat üzrə gənclər arasında Avropa və dünya çempionu. Xoş gördük sizi. Xoş gördük. Bugün ifaçı qonağımız Səbinə xanım, siz xoş gördük sizi. Siz Ağdamda səhv etməsə dünyaya gəlmişsiniz. Biz Ağdam xəbərlərini gözləyirik sizdə. İnşallah. Daha doğrusu gözləyirik rəsmi xəbərləri alan kimi sizi təbrik edək. İnşallah. Siz də xoş gəlin. Sizin də səhəriniz xeyirli olsun. Zeynəb xanım. Bəli. Ürək sözlərinizi eşitmək istəyirik. Siz Zəngilanda deyəsən ikinci sinifə qədər orada, yoxsa 1-2 yaşınıza qədər necə olub? Orada həyatınızın hansı neçə yaşınıza qədər amma orada böyümüşsünüz, boya başa çatmışsınız? Həddindən çox xatirələrim var. Hamını salamlayıram mən ekrandan. Zəngilanda Zəngilan işğalından öncə bir ay yarım öncə oradaydıq biz, yay tətilindəydik.
sentyabr ayında qayıtdıq Sumqayıta. Ərəfələrdə atışma səsləri var idi. Zəngilanda var idi, hiss olunurdu, eşidilirdi. Zəngilanda bizim uşaqlığımız keçib, yəni hər yay tətilində 3 ayı ora gedirdik. Hətta gözləyə bilmirdik ki, məktəb qurtarsın. Mayın 25-i məktəb qurtardı, daha tez çıxıb gedirdik Zəngilana və sentyabrın 1-i gəlirdik. Mən özüm isə lap kişi vaxtı 1 yaşından 2 yaşıma qədər ümumiyyətlə Zəngilanda qalmışam. Anamın kəndi Sobuda. İndi dirənləri Ali Baş komandanımız şad xəbəri verdi. Son zamanlar onsuz da elə şad xəbərlər eşidirik, maşallah olsun. Adət etmişik. Hər gün bir dənə şad xəbər eşitməsək və bir neçə kənd, rayon işğalda azad olması xəbərini eşitməsək, sanki həmin gün nə isə yaxşı, işlərimiz yaxşı getmir. İndi dirənləri də atamın kəndi olan Genlik kəndi işğaldan azad edildi. Bir qaldı anamın kəndi. Anamın kəndi Sobu kəndidir. Sobu kəndidir. O dağlıq ərazidə yerləşir. Orada biraz daha çətin yerdədir. Bugünə sabaha əminik ki, inşallah elə olacaq. Yəqin ki, onun da öhdəsindən gələcək təbii ki, inanırıq biz öz ordumuza. Çünki Azərbaycan ordusu Türk ordusudur. Damarlarımıza Türk qan axır bizim. Və mən hər zaman verilişlərdən, canlı yayımdan əskərlərimizə səslənirəm hər zaman. Çünki onların bizim dayağımıza, sözlərimizə ehtiyacları olur eşitməklərinə. Hər zaman qeyd edirəm ki, bizim Azərbaycan əskərləri özlərini erməni oğlancıqazları ilə əsla tutmasınlar. Çünki bizim övladlarımız, bizim oğullarımız, bizim igidlərimiz onların damarlarında Türk qanı axır və onlar ancaq özlərini Türk əskərləri ilə, Türk oğulları ilə müqayisə eləyə bilərlər. Yəni, və Azərbaycanın fəxr olması oğullarından da biri sizin qardaşınızdır. Bəli, mən... Bir xatırlatma edim, daha doğrusu nəzərinizə çatdırırım ki, Zeynəb xanım Şəhriyar Məmmədiyarovun bacısıdır. Hansı ki, Şəhriyar da dünya üzrə şahmatda öz sözünü deyib. Bu... Qızıl hərflərlə o da dəfələrlə ermənilər də diz üstə çöktürüb və elə dünən də öz rəsmi Facebook səhifəsində də paylaşımlarını edib. Biz bilirik ki, Şəhriyar mütəmadi olaraq üzərində çalışır. Gecə gündüz bilmədən çalışır. Bir 5 dəqiqə vaxtı onda Facebookda bir status paylaşa yoxsa yox. Dünən də bu qələbə xəbərindən sonra paylaşım etdi və sonra da telefonları götürə bilmədi. Daha doğrusu görürük ki, zəng gəlir arda-arda Şəhriyara. Təbrikin dağılınca. Təşəkkür edirik sizə də iştirakınıza görə və gözləriniz aydın olsun. Növbəti Ağdam xəbəri, Şuşa xəbərini gözləyirik. İnşallah. Digər işğalda olan torpaqlarımızın xəbərini gözləyirik, Səbinə xanım. Amin. Siz də Azərbaycanlı olaraq, Qarabağlı olaraq sevinclisiniz. Ürək sözlərinizi, qələbə xəbərlərini eşidirsiniz siz də. Ürək sözlərinizi eşidək. Sizdən zəhmət olmasa, amma ifanız olacaq. Səbinə xanım gözləri hələ ki yoldadır. Ümid edirik ki, siz də arzunuza çatacaqsınız. İnşallah mənim kəndimdən də xoş xəbər gələr. Siz hansı kənddənsiniz? Ağdamın Abdal Gülaflı kəndindənəm. O xəbəri səbirsizliklə gözləyirik və təbii ki, bir Qarabağlı kimi hər alınan kənd bizim sevincimizdir, bizim qürurumuzdur. Buradan Ali Baş komandana, bizim güclü ordumuza, qardaşlarımıza təşəkkür eləyirəm. Allah şəhidlərimizə də rəhmət eləsin. Biz bu qələbəni şəhidlərimizin qanına, şəhidlərimizə borçluyuq təbii ki. Amma yenə də ümid eləyirəm ki, biz bütöv Qarabağı alacaq və bir damla torpağımız da mənfur düşmənlərimizdə qalmayacaq. Buna inanıram və yenə də təşəkkür edirəm qardaşlarımıza, iqitlərimizə. Sizin də belə deyə, bugünkü günə qədər arxa cəbhədə missiyanız elə asan olmayıb. Azərbaycan muğam sənətini dünyaya çatdırmışsınız. Hansı ki, bunun meşiyi məsələ Qarabağdır, Qarabağın səsidir bu. Təbii. Hər zaman bu gözəllikləri təqdim etmişsiniz, muğam müsabiqəsində qalibisiniz. Biz sizlə də, sizlə də fəxr edirik. Təşəkkürlərimizi bildiririk iştirakınıza görə. Sizin ifanızla biz həftəlik efirimizin də yekununu vuracaq ATV Səhər olaraq və hər zaman bir-birimizə qələbə xəbərləri təşəkkür edirik. Ötürmək ümidi ilə təşəkkürlər və yekunlaşdıraq efirimizi. Bəli, Dahi Atatürk deyir ki, heç bir zəfər müqəddəs deyil. Zəfər yalnız özündən daha böyük məqsədə bizi çatdırmaq üçün bir vasitədir. Bugünkü qələbə xəbərlərimiz də bizi ən böyük məqsədlərimizdən biri olan Şuşaya doğru aparır. Dualarımız səninlədir, yastığı vətəndaşı olan Azərbaycan əskəri. Əziz tamaşaçılarımız, növbəti həftə ATV Səhərdə görüşmək ümidi ilə, növbəti qələbə xəbərlərini eşitmək ümidi ilə Allah əmanət olun. Thank you.
senden teselli bir zabit mundiri, bir cüt ulduzlu aylı pagonlar, hay vermene Cenab-ı Leytinat, hay vermene Cenab-ı Leytinat.